öz fikirlərim və öz davranışlarım, öz addımlarım var. Onlar bunun üçün heç bir məsuliyyət daşımır. Mən onlardan bəyan edirəm ki, mən Ülviyə Bağırova olaraq ailəmdən imtina eləyirəm. İnsanları həbs etməklə, günahsız insanları cəzalandırmaqla nə etmək istəyirsiniz? Fevralın 19-da Almaniyanın Köln şəhərində Müsavat Partiyasının təşəbbüsü ilə keçirilən siyasi məhbuslara və Qarabağa Azadlıq adlı etiraz aksiyasından sonra bəzi iştirakçıların ailələrinə baskıların olması ilə bağlı məlumatlar var. Belə ki, aksiyadan dərhal sonra videobloger Orduxan Temurxanın ailə üzvləri polis bölməsinə aparılmış, bacıları sonradan azad edilsə də qardaşı və bir bacısı oğlunun həbs edildiyi bildirilir. Eyni məzmunlu təzyiqlərin aksiyanın daha bir iştirakçısı Ülviyə Bağırovanın Azərbaycanda yaşayan ailəsinə qarşı da baş verməsi haqqında məlumatlar var. Bununla bağlı Kanal 13-ə məlumat verən mühacirətdə olan jurnalist ailəsindən imtina etdiyini bildirərək baş verənlərdən çox məyus olduğunu dilə gətirib. Mən Almaniyaya mühacir olaraq gəlmişəm. Azərbaycanda jurnalist fəaliyyəti ilə məşğul idim. Azərbaycanda jurnalistikaya, mətbuata, media münasibət zatən bəllidir. Jurnalistlərə münasibət zatən bəllidir. Mənim bəzi həmkarlarım bugün də həbsdədilər. Ölkədə haqq, ədalət tələb edən hər kəs həbsdədir. Aktivistlər həbsdədir. Bu ölkənin nə qədər ağır bir durumda olduğunun göstəricisidir. Biz də burada mühacirətdə məhkum olmuşuq. Amma buradan fəaliyyətimizi davam etdirməyə çalışırıq. Orada haqları tapdanan, hüquqları tapdanan insanların səsini dünyaya çatdırmağa çalışırıq. Ölkədəki bu vəziyyətə qarşı etirazımızı bildirməyə çalışırıq. Amma əvəzində biz yalnız biz deyil, bizim ailələrimiz də təqibə məruz qalır, şantaja məruz qalırıq. Onlar baskıya məruz qalır, hədələnirlər. Bu cür biz də şantaj olunuruq. Amma bir neçə gün öncə Orduxan bəyin ailəsi belə bir təhlükə ilə üzləşdi və nəticədə bir aylıq həbslə cəzalandırıldı ailə üzvlərindən bəziləri. Mənim ailəm artıq 2 gündür ki, bu baskı, təzyiq və hədə ilə üzləşib və həbs olunmaqla hədələnirlər. Onlar yaşlı adamlardır. Siz onların başına hər hansı bir iş gələrsə, bu sizin məsuliyyətinizdədir. Amma deyim ki, mənim buradakı fəaliyyətim, onların məsuliyyət daşımırlar mənim buradakı fəaliyyətimə görə. Çünki mən yetkin adamam, buradayam, mənim öz fikirlərim və öz davranışlarım, öz addımlarım var. Onlar bunun üçün heç bir məsuliyyət daşımır. Mən onlardan bəyan edirəm ki, mən Ülviyə Bağırova olaraq ailəmdən imtina eləyirəm. Amma bundan sonra olacaqlar, əgər onların başına bir daha deyirəm ki, orada olan mühacir ailələrinin başına gələn hadisələrin məsuliyyəti sizin üzərinizdədir. Bu həm Allahın, həm də hüququn qarşısında cavab verməli olacaqsınız.